Birisi cündən sabah atam gelmişti. Bize yemek getirmişti. Dedi ki, ne gelsin? Biz de dedi, yaxşıyıq. Sabah ise o bize qucaqladı, getdi əskərliyi. Biz nənəmlə dedi, gedmə, gedmə. Getdi sabah şehit oldu. Akşam bize zəng çatmırdı. Sonra necəsə çatdı. Sənam bizlə danışırdı, sabah oldu, atamış Sənan səhid oldu. Atam zəng gəlmişdi ki, demişdi ki, ad günmə gələcək, amma gəlmədi. Mən atama söz vermişdim ki, əsgər olacağım. Sözümün üstündə dururam, həvəmdə dururam.